bəndim. Hacı buyursun inşallah. Çünkü adı siyarda var, onu da təbrikini alaq. Buraya sözlərini bildirsin, gözəl bağlıya öz arzularını bildirsin. Hacı Rahim əmin, saqqalımız buyursun inşallah. Bismillahirrahmanirrahim. Bağışlayan ve mühriban Allah'ın adıyla hamımızı salamlayıp bu güzel bayram gününde sizleri mevlut gününde tebrik ediyorum. Allah Teala sizleri ve bizleri Ehl-i Beyt kapısında sabit kıdem eylesin. Allah Ehl-i Beyt kapısından ayrı salmasın inşallah. Kərbəla Rəşad kardeşimiz öz babasına bugün gözəl bir şənlik, bu saat qurur. Kərbəla səni təbrik edirəm. Allah Teala gözü doyunca bir üçün gün olsun ki, böyük toyu deyəsən. Allah Teala bizə də bir bəxş eləsə inşallah iştirak edəyək. Hamımızın qapısında gözəl belə şənliklərdən inşallah. Allah mübarək eləsin, Allah var eləsin. İnşallah biz de Kərbəla zəvvarlarla, Məşəd zəvvarlarla, Məkkə Mədinə zəvvarlarla xidmətçisiyiz inşallah. Gedən zəvvarlara xidmət edirik. Allah Teala hər birinizə həmişə mənim duam budur inşallah. Məşəd, Kərbəla, Nəcəf, Kazimiyyə, Samirə, Məkkə, Mədinə ziyarətlərini, Hanım Zeynəbin Dəməşqdə çox edir. Hanım Zeynəbin ziyarəti nəsib eləsin inşallah. Allah'a an verək, Allah hürmət ki, Allah Teala elimizi, obamızı salamat eləsin. Bu gözəl balanın mübarək gününü toy şənliyini Allah Teala öz dərgahında qəbul etmişdir davamlı. İnşallah bu yaxında da ümrə ziyarətimiz var, gedmək istəyən müraciət edirlər. Çox mübarəkdir. Allah Teala böyük toy şənliyini qismət eləsin. Allah yolu olsun. Amin. Çox sağ olun. Çox sağ olun. Allah böyük Ya Allah, çox sağ olun. Hacı Allah. Sizin de sumaylarınıza, nəvələrinizə, nəticələrinizə uyğun olsun. Belə gözəl toy nəsib eləsin inşallah. Söz ustad Hacı Nasirindir. Bizim ustadımız, fəxrimizə adımız. Bir boy. Yaşar deyildi, onlar hüzündə qalıb da. Yallah.